Boks hər daim bir möcüzədir, hər daim. Yəni siz bunu yoxlayırsınız. Aha, mən bunu yoxlayıyorum. Süzün bura o suyu, süzürsünüz. Siz yox, verin onda qoyaq kənara. Xahiş edirəm, siz də diqqətlə baxın. Hamısını süzün, hamısını. Buyurun. Hamısını. Buyurun. Aha, aha. Bunun açıqçası mənə çox maraqlıdır. Bunu qoyardıq bura. Aha. Hara elədi şüşəni? Bizə şüşə lazımdır. Bizə şüşə lazım imiş. Aha, eyb yox. Buyurun, bu da şüşə təqdim edirik sizə. Yəni, mən ümumiyyətlə çıxışlar elədikcə, yoxlayın bunu. Hə, yoxladı. Tamaşaçıların xahişinə baxaraq fokuslar eləyəm. Bəzilər deyir ki, bunun içərisinə, nə bilim, baxın görün kəsiyi var onun, kəsiyi. Xeyr, heç nə yoxdur. Bir dənə belə barmağınızla belə kəsirsiniz. Yox, elə yox, barmağınızı belə tutun. Aha. Qoydunuz bura, belə bir dənə resk kəsirsiniz. Buradan, buradan, buradan. Bir dəqiqə, xahiş edirəm. Bir dəqiqə, xahiş edirəm. Hə, bax, buradan, buradan. Buradan. Baba, çıxdı bu. Sadəcə o qədər mən həyəcanlandım. Buradan kəsin. Buradan bir belə kəsdim. Möhkəm. Çox zəif. Sizdə dırnaq yoxdur heç, Kamran mən. Baxın. Xeyr, dırnaq xasiyyətən. Yox, yox. Telefonunuzu olar, telefonunuzu. Telefon. Kimdə var telefon? Bir dənə. Bir dəqiqə, özür istəyirəm tamaşaçılardan. Mən bilmirdim belə qəliz nömrəmiz var. Buyurun. Bu da telefon. Çox maraqlı bir fokusdur, bax. Baxırsınız. Əlinizlə bir dənə belə edirsiniz, Kamran mən belə. Fokus, mokus. Ay, sağ ol, bax. Bax, get. Elmar müəllim, xəbəriniz var, telefonu söylədiniz. Yox, yox, yox. Onlar mən telefonumu çıxardım orada. Onlar mən telefonumu çıxardım orada. Suyu boşaltdınız axı. Suyu boşaltmışsınız. Amma yaş qalmış. Xahiş edirəm, birdən su doldurarsınız. Yəni bu şüşə o qədər maraqlıdır ki, bu telefona daha... Əslində maraqlıdır. Siz bilərəkdən öz telefonunuzu gətirməmişsiniz. Kontur lazım olmayacaq bu telefona. Kontur lazım olmayacaq. Ümumiyyətlə, o telefon artıq lazım olmayacaq. Siz... Telefon... Aha, buyurun, buyurun. Bahalıdır. Buyurun, buyurun. Necə fokus? Yaxşıdır mı? Onu bilməm, amma həqiqətən yaxşı oldu heç tamaşaçılar. Davam eləyək, davam eləyək. Biraz fokus edib buna kontur yükləyə bilərsiniz. O da var, o da. Davam eləyirik. Baxın, çox maraqlı bir iplə bir fokus oldu. Bunu yoxlayın bir dənə, Kamran müəllim. Burada bunu yaxşı siz də yəni buradan. Aha, buradan durun. Buradan. Onu dartın Kamran müəllim, gör uzanır mı? Buyurun, tamaşaçılara... Xanım qoy seyirləsin, xanım ipi. Var gücün əslində dartıram amma. Aha. İndi bunu mən dartıb uzadacam özüm, bu ipi. Biri balacadır, biri böyük, diqqətli olun. Bunlar ikisi də bir-birinə bərabər olacaq. İpin biri balacadır, biri böyük. Xanım belə eləyirsiniz əlinizlə. İndi iplər ikisi də bərabər olacaq bir-birinə, Kamran müəllim. Baxın, Leyla xanım, bir, iki, dartırıq. Hardan dartırıq? Mən dartıram, mən, bax. Hər ikisi uzandı. Hər ikisi bərabər oldu. Bu birinci dəfə idi gördüyüm. Bunu bağlayıram, diqqətli olun. Həqiqi düyün vururuq, həqiqi düyün. Bağladıq. Mən özüm vururum. Yox, problem yoxdur, mən vurdum. Aha, vurdu. Belə eləyin, xanım, belə eləyin. Var gücümüzlə bunu öz təsirimizə. Həmin o gödək sap çıxdı. Düyün çıxdı, bayağı vurdu. İndi də az öncə böyütdüyünüz ip. Bu düyünü yox eləyəcəm buradan, diqqətli olun. Həqiqi düyündür. Baxın, durun bir dənə fokus eləyəcəksiniz. Bu düyün yox olacaq. Abra, kadabra. Yəni fokus həqiqətən gözəl bir... Yox. Kamran, mənə çox maraqlı. İndi bax, bir dənə düyün vuran, bu həqiqi düyündür. Diqqətlə baxırsınız, baba. İkincisini də vuraq ki, bu açmaq mümkün olmasın. Kamran mənim bir dənə əl üzlə belə. Mən. Buyurun. Düyün ümumiyyətlə çıxdı buradan təmiz çıxarsın. İndi bunu yapışdıracaq bura. Yapışdıracaq. Fokus, mokus dedik. Bax, bir dənə də əl üzlə seyirlirsiniz xanım, əl üzlə. Leyla, bir dənə belə. Necə fokus? Valla mənim xoşuma gəldi. Bilirsiniz mənim hansı məqamlarda illüziya xoşuma gəlir? O məqamlarda ki, onun açıqcasını mən tapa bilmirəm və mən bilərəkdən qəsdən belə yaxın həmişə illüziyaçılara dayanıram, amma tapa bilmədim. Mən də, bax, onun tərəfdarı. Sizin üçün, xanım, heç vaxtı maraqlı. Diqqətlə bura bax. Maraqlı olsa da, amma deməmişəm ki, mənə sirrini. Amma mən bunun sirrini bildim. Operatorumuz bunu götürəcək. Bax, bu nədir, xanım? Diqqətlə baxacaqsınız buna. Bax, Yoxlayın bunu. Yoxlayın bax. Onlar bundan eləyir. Onunla da olar, amma o çətin. Gəl onu ən yaxşısı əlimizdə olan qurğulardan istifadə edək. Bu da adi qutudur, bax görürsünüz. O əslində sizin üçün adidir, bizim üçün adidir, sizin üçün. Bunu götürürük. Buna nə deyirlər? Yəni bizim mağazalarda o qızıl əşyalarını qoymaq üçün vitrindən bunu götürürük, vitrindən. Qoyuruq, bax, qutunun içərisinə. Qutunun içərisinə qoyduq. Bağlayırıq xanım. Mən bu tərəfə keçim, sizi diqqətlə izləyim. Bir dənə əlinizdən belə eləyirsiniz xanım. Aha, qoymuşuq qutunun içərisinə. Bax, diqqətli olun, yəni buradadır. Qutunun içərisinə. Hələ ki buradadır əziz tamaşaçılar. Çəkirsiniz, vitrindəkində yoxdur. Bax, belə saxlayırıq. Kamran mən belə tutun, bax belə tərpətməyin onu, tərpətməyin. Bu da telefonun vitrində yoxdur ha, görürsünüz, vitrini bir dənə götürsün. Bax, vitrini bağlayırıq dəsmalla. Amma biz dəsmalın bu tərəfi də təmizdir. Aha, burada göstərdik. Bağladıq. Aha, bir dənə belədik. Fokus, mokus. Siz belə siz xanım. Buradan bunu götürürəm, atıram vitrinə. Açırıq. Yox, həqiqətən çox. İndi deməyin ki, buradan... Buradan çıxa bilər indi, yəni problem yoxdur. Yəni, əgər biz desək, nəzərə alsaq ki... Aha, buradan bax. Yox, əgər biz nəzərə alsaq ki, siz bu vitrinin üzərini bu parça ilə örtəndən sonra bura əl vurmadınız. Vurmadım. Deməli, burada həqiqətən də peşəkarlıq var. Böyük sirr var. Peşəkarlıqla bərabər. Bunu qoyduq bura, bax bunları biz bana da yığışdırdıq. Maraqlıdır mı fokuslar? Çox maraqlıdır. Xanım, bu çox maraqlıdır. Bəyənirəm. Bu fokusu ilk dəfə göstəririk efirdə, bax diqqətli olun. Bu qutunu görürsünüzmü? Görürük. Özünüz hazırlamışsınız bunu? Demək olar ki, yəni... Əziz tamaşaçılar, Azərbaycan telemekanında ilk dəfə bir illüziyan təqdim olunur sizə. O da ki, bizim proqramdadır. Diqqətlə izləyin. Ha, buradan. Bir dənə bunu yoxlayın. Xanım, siz də bunu. Bu biraz... Mən artıq bu sirrini bilirəm. Bilirsiniz. Necə olacaq, nədir? Deyin görək. Mən bilmirəm, axı, sizlərdən bilir. Bu belə, bu da belə. İki verdiniz. Götürürük bunu. Qoyduq bura. Zəri görürsünüz. Zəri. Qoy zəri çəksinlər. Zəri təqdim eləyək tamaşaçılara. Aha, operatorlarımıza təşəkkürlər. Aha, operatorlarım çox gözəl çəkirlər yəni məni. Bax, bu qoyduq bura bunu. Fikir verirsiniz. Bu zər, bu nə deyə buna, bu əşyadan, buna deyək, bəli, bu keçəcək aşağı, dəlib. Bunu dəlib keçəcək. Gəlin bunu biraz belə eləyək, çünki rejissorumuz daha yaxşı təqdim etmək istəyir tamaşaçılara. Diqqətli olun, diqqətli olun. Abra, kadabra. Amravati, Amravati, Chandrika. Aha. Zər keçdir, baba, buradan çıxardırıq bunu, baba, çıxardırıq bu plankanı. Görür, zər keçib ikinciyə. Zər ikinci. İndi zər üçüncüyə keçəcək. Mərtəbəyə düşdü. Üçüncü mərtəbəyə düşəcək. Fokus, fokus. Plankanı yenə çıxardırıq, diqqətli olun. Çıxardırıq bunu. Zər, bax, bax, bax. Bir-bir mərtəbələri aşağı indi, amma zərdə bir dəyişiklik olmadı. Heç bir dəyişiklik olmadı. Əl üzlə baxın yəni. Çox maraqlı. Bu da, bu da çox maraqlıdır. Bir maraqlı da xanımın əlində biotok var, siz bilmirsiniz, özünüz də bilmirsiniz. Mən də bilmirəm. İndi onu mən bu gün üzə çıxardıram. Yəni bu fokusları xırda tutarıq bundan. Sonra çox maraqlı ikinci hissədə mən maraqlı bir fenomen şeylər işləyəcəm sizin üçün. Su. Çox maraqlı. Xanım, siz bilirsiniz, biotok var sizdə. Gəlin bura xanım. Bilmirəm. Gəlin burada. Qorxmursan iştirak etməkdən, Leyla? Yox, qorxmuram, maraqlıdır. Mikrofonu verin Kamran müəllimə. Verin, mən tutum mikrofonu. Burada, gəlin buradan tutun xanım. Gəlin biz elə eləyək ki, elə eləyək ki. Tamaşaçılarımız görürmü əziz rejissorumuz? Görür. Aha. Leyla xanım, siz yəni gözünüzün enə işsin, biraz yaxına durun. Mənə heç nə olmayacaq. Gözünüzün enə işsini bu stola yönəldə biləsinizmi? Yaxına durun, yaxına bax belə tutun. Qorxma, Leyla bəs qorxma. Gözünüzün enə işsini yönəldin ki bura. Yəni fikrinizdə bu stol hesab edin ki, qalxır göyə. Aha, diqqətlə. Fikrinizdə, yəni muslenni. Rus demiş. Yəni xəyali olaraq düşünən. İndi bu qalxanda amma buraxasınız. Diqqətli olun, qaldırın, verin, verin, enerji verin, buraxın, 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 buraxın. Oo. Bir dənə belə gedəcək. Amravati, Amravati. Bu quş zattı biraz. İlahi. İndi bu düşəcək, bu düşəcək, bu düşəcək. Yəni qoyduq bunu. Elmar müəllim, istəsən mən də uçan xalça... Elə xan, bax, bax, bax. Buyurun mikrofonu artıq. Mən quruyub qalmışam, matım qutum quruyub. Bu necə olur belə?